Salam hörmətli izləyicilərimiz, mən bir plastik cərrah olaraq Azərbaycanda fəaliyyət göstərən plastik cərrahların İctimai Birliyi, Plastik Cərrahi İctimai Birliyi haqqında məlumat vermək istərdim. Bu birlik Azərbaycanda fəaliyyət göstərən professional peşəkar diplomlu şəhadətnaməsi olan plastik cərrahların birliyidir, İctimai Birlikdir. Bütün Azərbaycanda fəaliyyət göstərən plastik cərrahların bu və ya digər şəkildə fəaliyyətlərin tənzimlənməsində rol oynayır. Bu, bizim pasiyentlərimiz üçün də çox əhəmiyyətlidir. Çünki siz internet üzərindən Plastik Cərrahi İctimai Birliyini axtarıb tapa və orada həqiqi mənada peşəkar plastik cərrahların kim olduğunu görə bilərsiniz. Bu, sizin düzgün seçim etməyiniz üçün də çox əhəmiyyətlidir. Çünki təəssüf ki, plastik cərrahiyyədə Azərbaycanda böyük bir boşluq var və boşluğu qeyri-peşəkar plastik cərrahi ilə yaxından əlaqəsi, uzaqdan əlaqəsi olmayan qeyri-peşəkar həkimlər tərəfindən doldurulmağa çalışılır və bu həkimlərin bu və digər şəkildə fəaliyyət sayəsində küllü miqdarda fəsadlar olan, problemlər olan pasientlər var, çox ağır fəsadlarla müraciətlər olunur daha sonra. Bu fəsadlardan, problemlərdən özünüzü qorumaq adına mütləq Azərbaycan Plastik Cərrahi İctimai Birliyinin səhifələri, onun fəaliyyəti ilə tanış olun, oradakı həqiqi peşəkar plastik cərrahların kim olduğunu öyrənin.